Sərhədçi İdman Olimpiya kompleksində 23 yaşa dək gənclər arasında cüdo üzrə Bakının açıq birinciliyi keçirilib. 300-dən çox cüdoçunun medallar uğrunda mübarizə apardığı yarış açıq xarakterli olduğundan bir çox şəhər və rayonların təmsilçiləri də tatami üzərinə çıxıblar. Paytaxtdakı birinciliyə gəncə cüdoçuları da qatılıblar ki, onlardan Çingiz Əhmədov mükafatçılar sırasına düşə bilib. Gənc cüdoçu 73 kilogramda fəxri kürsünün 3-cü pilləsində qərarlaşıb. 2 gün davam edən yarışda yer tutan idmançılar medal və diplomlarla mükafatlandırılıblar.